Türkiye'sinin iki en büyük teatrından biri olan Füzuli Dövlət Dram Teatrından danışmaq istəyirik. Mövcud olduğu illər ərzində bu teatrın qismətinə bir-birindən gözəl tamaşalar da düşüb, tamaşaçı rəğbəti də, müharibə məhrumiyyətləri də, köçkünlük həyatı da. Bəs bugün bu teatr hansı qayğılarla yaşayır? Bugün bu barədə danışırıq. Teatrın öz yaradıcı kollektivi ilə birlikdə. Qonaqlarımızı məmnuniyyətlə təqdim eləmək istəyirəm. Füzuli Dövlət Dram Teatrının direktoru, əməkdar mədəniyyət işçisi Vaqif Əliyev. Teatrın baş rejissoru, əməkdar artist, prezident mükafatçısı Asif Şirinov. Teatrın rejissoru, prezident mükafatçısı Nicat Mirzəzadə. Və ali dərəcəli aktyor Sehran Xanlarov. Xoş gəlmişsiniz. Sizin teatrınızı Sarabski teatrı adlandırırlar. Bəli. Niyə? Biz bugün fəxrlə deyə bilərik ki, Füzuli Dövlət Dram Teatrı qədim Sarabski teatrının sələfidir. Demək olar ki, müharibədən qabaq ayın 30 günü biz tamaşalar oynuyorduq kətlərdə. Yaxşı da qarşılanırdıq. Füzuli Dövlət Dram Teatrının bütün heyəti də bugün bizim qonağımızdır. Veriliş boyunca onlarla da söhbət eləyəcəyik. Vaqif müəllim, sizin teatrınız kifayət qədər yaşı olan bir teatrdır, qədim teatrdır, öz ənənələri olan bir teatrdır. Mən giriş sözündə də dedim ki, bu teatrın səhnəsindən nə qədər aktyorlar keçib, adlı sanlı sənətkarlarımız bu teatrın səhnəsində rollar oynayıblar. Biz teatrın bugünündən, qayğılarından, hamısından danışacağıq. Amma mən laf başdan başlamaq istəyirəm. Sizin teatrınızı Sarabski teatrı adlandırırlar. Bəli. Niyə? Təbii ki, Füzuli teatrının zəngin teatr ənənələri var. Belə ki, dahi İlyas Əfəndiyevin qohumları Cəlil bəy və Cəmil bəy Bağdat Bəyovlar ilk deməli dərnəklər yaradıblar, kiçik həzmində tamaşalar oynayıblar. 1930-cu ildə isə Dövlət Teatrı kimi deməli ilk tamaşasını oynayıb bu teatr və Sarabski teatrı adlandırırlar deyəndə Hüseynqulu Sarabski Dövlət Dumasından deputat olub və mütəmadi olaraq o vaxtki Qaryagin qəzası, indiki Füzuli, tez-tez ora sessizləri ilə görüşə gedirmiş və təbii ki, teatrda ziyarət edirmiş və orada dəfələrlə öz sevimli məzun rolunu ifa edib. Sonralar bu dahi sənətkarın adına o teatr, deməli Hüseynqulu Sarabskinin adını daşıyıb. Bu teatrın səhnəsindən Respublikanın xalq artisti Zəroş Həmzəyevə, xalq artisti İbrahim Həmzəyev, əməkdar artist Mürşür Taşımlı, xalq artisti Mövsüm Sənani, Hüseynqulu Sarabskinin özü orada sevilə-sevilə öz tamaşalarını oynayıblar. 53-cü ildən 89-cu ilə qədər o Sarabski teatrında işləyən aktyorlar özlərinin xalq teatrını yaradıblar və təbii ki, teatr sevərlər yaxşı bilir ki, Füzulidə çox güclü öz sözünü deyən xalq teatrı olub və həmin xalq teatrının bazası əsasında 89-cu ildə dövlət statusu alıb həmin bu teatr. Biz bugün fəxrlə deyə bilərik ki, Füzuli Dövlət Dram Teatrı qədim Sarabski teatrının sələfidir. Teatrın taliyinə bir nəzər salsaq, teatrın fəaliyyətini iki yerə bölsək, işğala qədər və işğaldan sonraki hansı fərqlər ortaya çıxır? Təbii ki, 89-cu ildə bir bərpa dövrü, təəssüflər olsun ki, bu qanlı qadalı müharibə illərinə düşdü və bu teatrın truppası 3 dəfə dağılmağa məruz qalıb. Deməli, 89-cu il, 90-cı ildə mütəmadi olaraq Füzuli şəhəri atəşə məruz qaldığı üçün mənfur düşmənlərin biz Horadız qəsəbəsində məskunlaşmışıq. Təbii ki, Füzuli şəhərindən Horadız qəsəbəsində gələndə teatrın müəyyən aktyorları artıq orada yəni o yol məsafə var idi. Onda çoxları belə deyək ki, işdən ayrıldılar. 93-cü ilin məlum hadisələrindən sonra biz Mədəniyyət Nazirliyinin əmri ilə Sumqayıt Dövlət Musiqili Teatrının binasında yerləşdik. Orada ikinci işğal dövründə ikinci dəfə truppa deməli dağılmağa məruz qaldı və 2003-cü ildən biz yenidən Nazirliyinin əmri ilə Horadiz qəsəbəsi indiki Horadiz şəhərinə qayıdanda üçüncü dəfə
bu truppa dağılmağa məruz qaldı. Amma bütün bunlara baxmayaraq yenidən toparlandıq və bugün Horadiz şəhərində iki mərtəbəli müasir standartlara cavab verən və ölkə başçısının açılışın elədiyi möhtəşəm bir bina teatrın balansına verildi və şükürlər olsun ki, görürsünüz, yaradıcı kollektivimiz, xüsusən də qadın qüvvəsi bu əhliyyət teatrlarında biraz problemdir və bunların hamısı sırf Füzuli şəhər sakinləridir. Bir bizim Nizat müəllimimiz Bakı teatrlarında işləyib, təbii ki, özü də danışacaq. Bizim teatra belə deyək ki, gəldi və bizim kollektiv onu belə deyək də öz belə deyək ki, doğma qardaşı kimi qəbul elədi və şükürlər olsun ki, Nizat müəllim də bugün o möhtəşəm tamaşaları ilə Füzuli teatr sevərlərinin, Bakı teatr sevərlərinin, Azərbaycan teatr sevərlərini sevindirir. Bu bizim hamımız üçün böyük nailiyyət. İşğala qədər ki dövrə bir geniş əhatəli şəkildə toxunmaq buyurun istəyirəm ki, siz cəbhə bölgəsinin teatrıydınız. İki dənə aktyorumuz döyüşürdü o vaxt. Naik Qardaşanov, bir də Novruz Ağayev. Döyüşüb, döyüşdə olublar. O vaxt 92-ci ilə 91-ci illərdə rayon hələ ki qaça-qaç dövrü başlayanda tamaşalar olurdu, valilərin qarşıda çıxışlarımız olurdu. Demək olar ki, müharibədən qabaq ayın 30 günü biz tamaşalar oynayırdıq kətlərdə. Yaxşı da qarşılanırdıq. Repertuarımız çox böyükdür, zəngin repertuarımız da biz o dövlət dram teatrının. Mənim Hacı Qara var, Hacı Qəmbər var, Taliyyəm bir üzü var. Bizim repertuarımız çox böyükdür, zəngin repertuarımız var. Yəni bu teatr məhz o döyüşlərin hamısı canlı şahididir və tam məsuliyyətlə deyərəm ki, burada bax şəhid ailələri var bizim teatrın kollektivindən. Həyat yoldaşını itirən, atasını itirən, qardaşını itirən. Yəni bu teatr o bütün o döyüşlərin hamısının şahidi olub. Səngər-səngər çıxışlar eləyib. Aprel döyüşünə 2 gün qalmış biz Lələtəpə yüksəkliyinə la bir 200 metr qalmış biz o səngərdə mobil tamaşalarından çıxışlar eləmişik. Yəni bu teatr bəli, cəbhə teatrıdır. Bunu mən tam məsuliyyətlə deyirəm və hərbi vətənpərvərlik mövzusunda tamaşalarımız Ağcabədi, Beyləqan, Füzuli, Bərdə, Tərtər və bu yaxınlarda Suqovşanda, Ballıqayada bizim kollektivin ora qastrol səfərləri olub. Ona görə tamamilə doğru dediniz, Füzuli teatrı məhz ilə cəbhə teatrıdır. Repertuarınıza ayrıca toxunacaq, amma mən rejissorunuzla söhbətimi davam eləmək istəyirəm. Siz də dediniz ki, o Bakı teatrında işləyirdi və mərkəzdən, paytaxtdan bölgəyə getdi. Mənim maraqlıdır ki, Bakını qoyub, paytaxtı qoyub, Füzuliyə niyə getmişsiniz? Sizi o teatrda cəlb eləyən nə idi? Az öncə sual verdiniz bu cəbhə məsələsi ilə bağlı ki, Füzuli teatrı cəbhədə yerləşir və cəbhə teatrıdır. Mənim baxışımda, mənim düşüncəmdə Füzuli teatrı özü-özlüyündə daim mədəniyyət cəbhəsi olacaq. Çünki Bakıda, Bakı mərkəzdir, bilirik, paytaxtdır, burada qaynar yaradıcı proses var və bölgə teatrlarından ən çox diqqətimi çəkən Füzuli teatrı həm də həmin o cəbhədə yerləşən və özündə bir mədəniyyət cəbhəsi ehtiva eləyən bir teatrda fəaliyyətimi davam eləmək istədim. Çünki bölgədə teatrla məşğul olmağın özü böyük əzmkarlıq tələb edir. Və orada işləyən, sizin də gördüyünüz bu bizim yaradıcı heyətimiz, bunların hər biri bir əsgərdir, bir mədəniyyət əsgəridir bunlar. Və mən onlarla bərabər onların gücünə güc qatmaq üçün, onlarla bir yerdə çalışmaq üçün böyük sevgi ilə, böyük ümidlərlə mən gəldim və təşəkkür edirəm onlara ki, mən öz qollarını açdılar. Mən onlarla artıq bir ailə olmuşam və biz həmin o cəbhə adlandırdığımız Füzuli teatrından inşallah daha böyük arenalara, beynəlxalq festivallara, bütün dünyada baş verən teatr proseslərinə qoşulmağı hədəfləmişik. İnşallah Vaqif müəllimin də rəhbərliyi ilə, hörmətli baş rejissorumuz Asif müəllimin də rəhbərliyi ilə biz bu planları həyata keçirdəcəyik. Biz 44 günlük Vətən müharibəsinə həsr olunmuş Teatro Az saytının Mədəniyyət Naziri ilə birlikdə o festivallarında Nizat müəllimin iki tamaşası çox böyük uğurla. Dönüş tamaşası, bir də Tənhalığın evi. Bakı tamaşaçıları qarşısında bir növ Füzuli teatrı hesabat tamaşası verdi. Çox yüksək səviyyədə tamaşamız keçdi. Tamaşaçılar da bunu deyir, teatrşünaslar da bunu deyir. Yəni bu Nizat müəllimin quruluşunda Füzuli teatrının bir uğuru idi. Azərbaycandan kənara çıxırsınız qastrol səfərlərinə? Xeyr, çox təəssüf olsun ki, yəni Azərbaycandan kənara yox, amma bayaq da dedim, biz Bərdə, Tərtər,
Beyləqan, Ağzabədi zonasına hərbi hissələrdə çıxışlar eləmişik. Təəssüflər olsun ki, yəni bu respublikadan kənarda yəqin ki bir sponsor olmalıdır. Yəni bu bizim daxili imkanlarımıza sığmır deyə biz onları eləmirik, amma hədəfləmişik. İnşallah olar. Bayaqdan biz veriliş boyunca danışırıq ki, cəbhə teatrı, döyüşən teatr və döyüşən teatrın aktyorları da, yaradıcı heyəti də buradadır. Mən onlarla da istəyirəm söhbətimi davam edeyim ki, cəbhə bölgəsinin teatrı olmaq, cəbhə bölgəsinin aktyoru olmaq çətin deyil ki. Bizə xoşdur orada işləmək. Bizim işimizlə zövq alırıq. Zövq alırıq hər bir aktyor, hər bir aktrisa, hər birimiz həvəslə işləyirik. Tamaşalarımız çox gözəl keçir. Həftədə tamaşalar oynayırıq rayon ictimaiyyətinə, məktəblilərə, hərbi hissələrdə olduq dedikləri kimi. Yəni bizim heç belə götürəndə vaxtımız olmur. Boş vaxtımız çox az olur. Bəli, biz də Füzuli teatrında çox sevinə-sevinə işləyirik, aktyorluq edirik. Bəli, həvəskarıq ki, burada aktyorluq edirik. O ki, qaldı döyüş bölgəsinə görə xeyir, biz həmişə onu yaxşı qarşılamışıq. Orada da uğurla işləyirik. Əgər oradan bir qorxacağımız olsaydı işləməzdik yəqin ki. İşləyirik ki, deməli qorxacağımız da yoxdur oradan. Sağ olsun bizim rəhbərliyimiz, rejissorlarımız. Çox gözəl tamaşalar qururlar. Sevə-sevə oynayırıq. Gəlirik Bakıya qastrollara. Başqa rayonlara gedirik. Hərbi hissələrə gedirik. Uğurla davam eləyəcəyik yollarımıza. Mən sizi inandırım ki, bizim məşqlər gedə-gedə, məsələn, bir də görmüşük ki, Horadiz şəhəri ateşə məruz qalıb. Qıratlar atılıb, toplar atılıb, teatrın 50 metrliyinə düşüb. Yəni, təbii ki, zirzəmiyə sığınmışıq, yarım saatdan sonra çıxıb məşqlərimizi davam etmişik. Yəni, o dediyi söz məhz ona gəlir. Bir də bizim teatrın bir xoşbəxt cəhəti var ki, bax, İntizar xanım Asım müəllimin həyat yoldaşıdır. Orada bax, cavan ailədirlər, onlar da ailə qruplar. Biz çalışırıq ki, o cavan aktyor, aktrisalar ailə qrup və o teatrda möhkəmləndirsən. Bax, bunların hamısı inşallah teatrımızın gələcəkləridir. Böyük sənətkarlarımızın qolları altında inşallah çalışırıq ki, bu sənətimizi davam eləyək. Belə deyim də, biz döyüş bölgəsində nəinki aktyor kimi, vətənin bir oğlu kimi hər zaman çalışmışıq ki, vətənin uğrunda, dövlətimiz uğrunda canımızdan, qanımızdan keçək. Və bizə bu imkanı yaradıb. Allah kömək olsun, Vaqif müəllimi təşəkkür edirik. Başda rejissorlarımız olmaq şərti ilə sizlərə minnətdarımı bildirirəm. Çox sağ olun. Biz gənclərə yetərincə meydan yaradılır. Mənə görə bu vacib amillərdən biridir. Dostlarımız, iş yoldaşlarımız teatrımızın inkişafı barədə, teatrımızın necə irəliləməyə barədə danışdı. Məncə, teatrımızın daha inkişaf eləməyə barədə ən əsas amillərdən biri də budur ki, teatrımızda kollektiv mehribandır və rəhbərlik bizə çox güvənir, meydan yaradır. Bu, hər teatrda yoxdur. Mən deyərdim ki, Füzuli Dövlət Dram Teatrı ölkədə bəlkə də birinci yerdə bizi elə. Yer gəlmişkən, mən Eminin bir rolunu gördüm. Fiziki cəhətdən qüsurlu bir gənci oynayırdı. Çox uğurlu oynayırdı. Təbrik edirəm bu münasibətlə. Siz çox gözəl oynayırdınız. Düzdür, mən balaca bir fraqmenti gördüm. Mən tamaşaya baxa bilməmişəm. İnşallah baxarsınız. Nicat müəllimin tamaşasıdır. Nicat müəllimin tamaşasıdır. Çox gözəl. Mən niyə bunu dedim? Mən repertuara toxunmaq istəyirəm ki, bax, müharibə davam eləyəndə yəqin ki, repertuarınız xüsusi bir həssaslıqla hazırlanırdı. Təbii. Bunlar nəzərə alınırdı. İndi isə müharibə bitib, repertuarı hazırlayarkən, yəni ki, bunlar hamısı nəzərə alınır da, bugünkü tamaşaçının tələbinə uyğun olaraq qurulur. Hansı tamaşalar var? Təbii ki, Nizam, mən buyurun da. Mən, bu çox gözəl sualdır və çox əhəmiyyətli sualdır. Deməli, mən əvvəl şəhərdə işlədiyimə görə, təbii ki, Füzuli teatrının əvvəlki repertuarına xəbərsiz idim. Mən orada Füzuli teatrının müharibə dövründə və lap əvvəllərdə olan repertuarına baxdım. Çox müxtəlif janrlarda, üslublarda tamaşalar məni təəccübləndirdi. Yəni, o dövrdə, hətta müharibə dövründə də. Təbii ki, mövcud şəraitə görə vətənpərvərlik mövzusunda olan tamaşalar daha üstünlüyü təşkil edir. Amma bununla yanaşı, digər janrlarda, üslublarda tamaşalar hazırlanıb, təhvil verilib və oradakı o tamaşaçıların da yaddaşındadır. Məsələn, hansı janrlarda? Dram janrında,
sonra deyim sizə absurd, sonra sizə deyim trajikomediya, sonra sizə deyim faciə. Monitorda görüntülər gedir, bu hansı tamaşadandır? Bu dönüş. Deməli biz bunu birinci 4.4 qısa tamaşalar festivalı üçün hazırlanmışdı. Mənim müəllifliyim və quruluşçu rejissoru mən idim. Deməli bu dönüş tamaşasıdır. Az öncə danışan Emin Abuşov ifa edib burada əsas rolu. Həmin indi gördüyünüz də Emin Abuşovdur. Bu deməli film tamaşa. Belə deyək bunun janrına, film tamaşa janrındadır. Filmlə tamaşanın sintezi burada özünü əks elətdirir. Nə dərəcədə özünü doğrultdu bu filmlə tamaşanın sintezi? Bu festivalda iştirak elədi. Festivalın özü ilk festival bizim 44 günlük müharibə zamanı əldə elədiyimiz qələbəyə həsr olunmuşdu. Münsiflər tərəfindən çox rəğbətlə qarşılandı, diplomlara layiq görüldü. Və orada festivalda iştirak edən digər teatr truppaları tərəfindən də sevildi, rəğbətlə qarşılandı. Və indi də mən deyim ki, hazırda da bizim Füzuli teatrında bizim tamaşalarımız davam edir. Mən bu yaxınlarda bir tamaşa hazırladım. Trajikomediya janrında bir tamaşa hazırladıq. O da çox böyük rəğbətlə qarşılandı və tamaşaçılar tərəfindən də sevildi. Həmin tamaşada da əsas rolu bizim teatrımızın aparıcı aktyoru Sehran Xanlarov canlandırırdı. Bölgələrdə yanlış bir fikir formalaşıb ki, bura bölgədir, buradakı sənətkarlardan orada yoxdur, amma elə deyil. Əmin olun ki, gəlin, baxın, tək mən Füzuli teatrını demirəm. Digər bölgə teatrlarında da mən mütəmadi gedirəm, əlaqə saxlayıram, baxıram tamaşalarına. Təəccübləndirirlər və çox safdılar. Ən əsası çox safdılar. Qəlbləri çirkinliyə bulaşmayıb. Onlarla işləmək rahatdır. Səni daha tez anlayırlar. Onlarla təbiətin dilində danışa bilirsən. Onlarla çox rahat danışa bilirsən. Fikirlərini sadələşdirirsən və səni çox yaxşı anlayırlar. Və bütün sənin tamaşanda baş verən prosesdə çox yaxşı, aktiv fəaliyyət göstərirlər və nəticə çox uğurlu olur. Film və serial sahəsində bölgə teatrlarının aktyorlarından çox az istifadə olunur. Mən bu sənəti çox sevirəm. Sənətə çox bağlıyam. Yəni, hal-hazırda da teatrı sevdiyim üçün bu teatrdayım. Aydın məsələdir, bölgə teatrlarında təhsil problemi var. Ən çox da əsgərlərin qarşısında çıxmağı biz özümüzə şərəf bilmişik. Çünki əsgərlərin qarşısında çıxanda daha da, necə deyim sizə, güvənli oluruq. Tamaşaçı fikirləşir ki, bölgələrdə daha zəif aktyorlar işləyir, daha güclülər paytaxtdadır, mərkəzdədir. Bəlkə də bunun arxasında o dayanır ki, paytaxt tamaşaçısının bölgə teatrlarından, aktyorlarından xəbərsizdirlər. Buna görə tez-tez Bakıya qastrola gəlmək və yaxud aktyorlar Bakı teatrlarında, tutaq ki, səhnələrdə yer almalıdırlar. Tutaq ki, indi seriallar çox çəkilir, bölgə teatrlarından dəvət varmı, bilmirəm. Film və serial sahəsində bölgə teatrlarının aktyorlarından çox az istifadə olunur. Çox təəssüf. Çox az istifadə olunur. Amma mən belə bir şey deyim, Bakıda insanların, tamaşaçı dediyimiz, adlandırdığımız o insanların əksəriyyətini həmin rayonlardan gələn insanlar təşkil edir. Bu problemə çevrilir. Bu problemin həlli həm də teatrlar arası mübadilə ilə aradan götürülməlidir. Həm yaradıcılıq təcrübəsinin bölüşməsi, məsələn, aydın məsələdir, bölgə teatrlarında təhsil problemi var. Adətən əksər aktyorların təhsili olmur. Onlar bu məsələlər indi inşallah aradan qaldırılacaq, onların o təhsil problemləri və digər problemləri. Mən üzrəm, eyni zamanda da Bakıdakı təhsilli aktyorlar əyalətə getmək istəmirlər. Ən böyük problem də budur. Problem də budur. Onlar getmək istəyəndə də başqa problem çıxacaq ortaya. Yox, ümumiyyətlə deyirəm. Yəni, amma bizdə də ki, zaten Qarabağ teatrı, elə həmi səs barədə, maşallah, bizim aktyorların gözəl səsləri də var və elə bir qanları o sənətlə yoğurulub. Mən çox üzr istəyirəm, Vaqif müəllim, o təhsil məsələsində, bilirsiniz, bu təhsil məsələsini biz başımızın qaxıncı eləməyək. Niyə başımızın qaxıncı eləməyək? Onların sadəcə diplomları yoxdur, amma təhsil aktyorlardan geri qalmırlar. Belə desək, daha ədalətli olar.
onların təhsil almağa vaxtı olmuyor heç. Çünki onlar, bayaq dediyimiz kimi, onlar o cəbhə bölgəsində, axı mədəniyyətin özü böyük bir cəbhədir. Bölgədə teatrı yaşatmaq çox çətindir. Doğrudan da çox çətindir. Onlar elə orada o döyüşüblər. Onların elə ən böyük təhsili də odur, ən böyük uğuru da odur. Və mən inşallah ümid edirəm ki, bölgə teatrları barəsində də indi bizim Mədəniyyət Nazirliyində planları, layihələri var. İnşallah bölgə teatrları daha qabarıq şəkildə öz fəaliyyətini davam edəcək. Bizim aktyorumuz danışmır, Sehran müəllim. Siz yəni çoxdan işləyirsiniz də bu teatrda. Bayaq Nicat müəllim dedi, o tamaşada sizin uğurlu rolunuzdan. 2003-cü ildən Füzuli teatrında müsabiqə yolu ilə qəbul olmuşam. O vaxtdan da bəri çalışıram, mədəniyyətinizə xidmət edirəm. Bir aktyor əgər evdən tələsirsə işə, sevinə-sevinə gedirsə, nə xoş onun halına ki, o təbii ki, o gözəl kollektivdən asılı olan bir şeydir. Həm sənətini sevməlisən, həm də ki, o gözəl kollektivdən işləməlisən. Çox şadam, qürurluyam. Yəni, sizə təqdim olunan bütün rolları bəyənirsiniz, qəbul edirsiniz. Rejissorlar yanınızda oturub, deyə bilərsiniz. Bəli, bəli, bəli. Heç bir narazılıq yaramır aramızda ki, bu mənim xarakterim uyğun deyil, məsələn. Təbii ki, olur, o yox, olur, olur. Xoş narazılıqlarımız olur, o baxır da məşq zamanı olmalıdır təbii ki. Yaradıcı olur. Amma yox, sevə-sevə Asim müəllim, Nizat müəllim də bizə gələndən sonra, bizim teatrımıza gələndən sonra fərqli tamaşalar oldu. Yəni, ənənəvi üsuldan keçdik, elə bir şəhər teatrını gətirdik bölgəyə. O şəhər teatrını bölgəyə gətirmək üçün bəzi bölgələrdə, məsələn, Bakıdan rejissorlar dəvət edirlər tamaşa qoymaq üçün. Belə bir ənənə var Füzuli teatrında. Respublikanın xalq artisti Pərviz Məmməd Rzayev. Bildiyim qədər ustad dərsləri keçirir. Öyrədərək öyrənək. Deməli, Nazirliyin xətti ilə bizim teatrda ustad dərsləri keçdi və sonradan da yenə də Mədəniyyət Nazirliyinin xətti ilə bizdə Yel Əhmədin Bəyli komediyasını çox uğurlu tamaşıya qoydu. Mən sizə açıq deyim də, yəni bizim bu 93-cü il məlum hadisələrindən sonra Füzuli rayonu 50-dən çox belə deyək də rayonlara səpələnib. Yəni qaçqın köçkün həyatı keçirdib və şükürlər olsun ki, bu 44 günlük vətən müharibəsindən sonra biz rejissorlarla oturub təbii ki, Bədii Şura səviyyəsində biz söhbət apardıq ki, biz gəlin bu cəmatımızın əhval-ruhiyyəsini qaldırmaqdan ötürü biz komediyalara müraciət eləyək. Bəli, Nizat müəllimin quruluşunda Molla Nəsrəddin komediyası Xəqani Əliyevin çox böyük uğurla keçdi və onu planlaşdırmışıq ki, biz gətirək Bakı tamaşasına da təqdim eləyək. Asım müəllimin quruluşunda Milli Klasika Festivalında Nəzəb bəy Vəzirovun Hacı Qəmbər, yağışdan çıxdıq, yağmura düşdük. Bakı tamaşası qarşısında çox uğurla nümayiş olundu və diploma layiq görüldü. Siz klasik yazıçıların adını çəkdiniz, Nəcəf Bəyrəzov. Mən müəlliflərinizə toxunmaq istəyirəm. Müasir müəlliflərdən kimlərlə işləyirsiniz? Azərbaycanda mənim kəşf elədiyim çox yaxşı bir dramaturqdur, Abdullah Elşadlı. Amma Abdullah Elşadlının özünü mən kəşf eləməmişəm, onu mən dramaturq kimi kəşf eləmişəm. Abdullah Elşadlı Akademik Rus Dram Teatrının aktyorudur. Və hazırda Lənkəranda tamaşa qurur, eyni zamanda Moskvada təhsil alıb, çox istedadlı rejissordur. Yəni, sizin sualınıza cavab olaraq, müasir dramaturqdur və müasir dramaturqlardan Xəqani Əliyev, müasir dramaturqlardan indi biz işləyirik İsmail İman, Səbinə Haqverdiyeva yeri gəlmişən gənc rejissorumuzdur, eyni zamanda çox yaxşı dramaturqdur. İndi mənə siz sual verə bilərsiniz ki, saydığınız dramaturqlar, hamısı ya rejissordur, ya aktyordur. Bunun özü də bir problemdir. Dramaturgiyaya müraciət eləmək çətindir. Dramaturgiyaya çox çətindir. Bizim çox istedadlı yazıçılarımız var. Amma təəssüf ki, onlar teatrlarla təmasda olmurlar. Yəni, mütəmadi gəlmirlər, yaradıcı prosesi bilmirlər. Dramaturgiya tamam başqa bir sahədir. Dramaturgiya ədəbiyyatın ən çətin növüdür. Bir halda ki, biz sizin repertuarınızdan danışırıq, dramaturqlardan danışırıq, yeni əsərlərdən danışırıq. Və siz danışdıqca monitorda gedirdi. Gəlin Tənhalığın evi tamaşasına bir balaca fragmentə baxaq, sonra söhbətimizi davam edəcəyik. O bizə tabutu çöndər. Gəlin, gedəz. Olmaz. Bəssi. Xayiş edirəm, bəssi. Bəssi. Nədir? Yoxsa havadan müharibə dönüb, hə? O ümumiyyətlə olmur.
Yok. Ah. Yok. Yok. Ahı, ahı nedir? Ben onu görürüm. Ağlasa, ağlasa. Uzaklardan, bak indi gelecek. İndi gelecek, sizin. Gelecek. Sizin, abisin. Heyal olmuştu. Heyal olmuştu. İyi olmamıştı. Oğlumuzun nece yaşı var? Oğlumuzun. İyiyim. Ah, iyiyim. O artık büyük oğlandı. Oğlan doğuklanıyor. Oğlan. Bir resim olacak. Muharbeden bayramda bilmez. Yaşın. Fragmentten de hiss olunur ki çok istedatlı aktörleriniz var. Ben aktörlerle söhbətimi devam etmek istedim. Buyurun. Hal-hazırda da çalışıram tiyatrda. Demek olar ki, tamışalar, müxtəlif tamışalarda obrazlarım olub. Kastrolara gedirik, Bakıya gəlirik. Yani ben fəxr edirəm ki, Füzuli Dövlət Dram Tiyatrında peşəkar aktör kimi çalışıram. Ben bu sənəti çok sevirəm. Sənətə çok bağlıyam. Yani hal-hazırda da teatrı sevdiğim için bu teatrdayım. Tənhalığın evi eserinde obrazı yaratmak biraz çetindir. Yani çok büyük fəxirle, qəlbən işleyirəm ben bu teatrda. Bu sənəti gerek sevəsən. Mən özümə deyirəm ki, xoşbəxt gənclərdənəm ki, mən Füzuli Dövlət Dram Teatrında, yani bu yaşımda o vəzifədə çalışıram. Həqiqətən də bizim teatrımızda gözəl mehribancılıq var. Teatrımıza da uğurlar arzu edirəm. Artıq 7 ilə yaxındır ki, Füzuli Dövlət Dram Teatrında fəaliyyət göstərirəm. Fəaliyyətim ərzində həm rejissor assistenti, həm aktrisa vəzifəsində işləmişəm. Canlandırdığım obrazlardan Nəcəf Bəy Vəzirovun Yağışdan Çıxdıq Yağmura Düşdüyü əsərində Cavahir xanım, Mirzə Fətəli Axundzadənin Hacı Qara komediyasında Sona xanım, İlyas Əfəndiyevin Onu da bilmirəm dram əsərində Nərmin, Əli Əmirlinin 12 qabırğası əsərində Maral obrazını canlandırmışam və s. obrazları misal gətirmək olar. Füzuli sakini olaraq teatrımızın, yəni davamını, uğurumuzun davamını Füzuli şəhərində davam etdirməyi arzulayıram. Bizim bir xoşbəxtliyimiz də var ki, təbii ki bu əyalətlərdə bu teatr rəssamı məsələsi də böyük problemdir. Bəli, bizim burada Elnaz xanımımız iştirak eləyir. Teatrımızın baş rəssamı. Ömrünü teatra həsr eləyib. Mən desəm ki, 91-ci ildən teatrı tanımışam, pis olmazdı. Amma müharibə ilə bağlı vəziyyətlərə görə pauza verilib bir müddət. 2004-cü ildə teatrın ora dizə Sumqayıtdan qayıtması ilə bağlı mən də öz işimə qayıtmışam. Elə o vaxtdan da bəri fəaliyyətdəyəm. Sənətimi sevə-sevə işləmişəm. Yəni, sənətin də sevə-sevə gərək o İçəridən gələn mən belə bilirəm, bir xəstəlik ola sənəti sevmək üçün. Mən öz sənətimi sevirəm, sevə-sevə də işləyirəm. Gənclərə dəstək olan Vaq müəllim, başda olmaqla Nicat müəllim, Asif müəllim, təşəkkür edirəm ki, bizi irəliyə aparır və çox ürəkdən inanırıq ki, bizim uğurlarımız çox olacaqdır. Füzuli Dövlət Dram Teatrında 2011-ci ildə aktyor işləyirəm. Mənim atam 93-cü ildə şəhid olub. Biz çətin vəziyyətlərdə olmuşuq, amma o günləri mən görməmişəm, bizdən böyüklər işləyib o vəziyyətdə, çünki 2011-də gəlmişəm mən. Çətin vəziyyətdə fəaliyyət göstərməyimizə baxmayaraq, yenə rayonun ictimaiyyəti qarşısında və rayonun bütün işlərində biz öndə getmişik, həmişə. Bunu da bir ayrıca demək istəyirəm. Binamız bərpa olundu, cənab prezidentimiz binamız açılış elədi və truppamız böyüdü, gənclərimiz yığıldı, böyük bir auditoriya yığıldı bizə.
Və tamaşalarımız Bakı səviyyəsinə gəldi çıxdı. Və bütün, desəm ki, 70% biz qastrollarda olmuşuq bütün rayonlarda. Çox rayonlara getmişik. Buna görə də bizi bu öndə aparmaqlarda bizim ən çox da əsgərlərin qarşısında çıxmağı biz özümüzə şərəf bilmişik. Çünki əsgərlərin qarşısında çıxanda daha da, necə deyim sizə, güvənli oluruq. Aprel döyüşlərində hesabınızı götürün ki, bir gün qabaq biz ön cəbhədə idik. Və 44 günlük müharibədə biz heç vaxt heç sana getməmişik və işimizin başında olmuşuq. Balaca qızıdım, 5-də oxuyurdum, səhnədə idim. O səhnədə mən, bizim rəqs qrupumuz vardı, Asif Şirinov Füzuli Dövlət Dram Teatrına gəlirdi. Mən də öz fəaliyyətdə idim. Aradan illər keçdi, mən bir gün artıq başa düşdüm ki, mən səhnə üçün yaranmışam. İllər keçdi, mən səhnədəyəm bugün. Gözəl kollektivimiz var, həqiqətən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, bütün xoşbəxtliyi bizə yaradan onlardır. Əlbəttə. Bütün xoş günləri, bugünkü günləri bizə şəhidlərimiz veriblər. Tamaşalarımızdan əlavə şəhid ailələri və qazi ailələri və onların körpələrini də hər zaman sevindiririk. Onlarla görüşümüz olur. Yəni, biz onları heç vaxt unutmuruq. Hər zaman onların qulluğunda hazırıq. Yəni, çalışdığımız qədər nə eləsək də onlar üçün azdır. Amma çalışdığımız qədər Füzuli Dövlət Dram Teatrı adından yəni onları sevindiririk, onların üzündə bir balaca gülüş bəxş ediriksə, bu bizə nə xoşbəxtlikdir. 2015-ci ildə Füzuli Dövlət Dram Teatrında aktor üçün işləyirəm. Rəhimov Vaqif var idi bizdə. O mənim belə isim idealım olub. Allah rəhmət eləsin. Məryəm Məmmədov olub. Asif Məmişinov, Allah canını sağ eləsin. Vaqif müəllim olub. Mən istəyirəm ki, onlar kimi izləyim, sənətimi davam elətdirim. Onlar kim olum, sənətə bağlı olum. Mən çox xoşbəxtəm ki, teatrda aktor işləyirəm. Çox səmimi bir ortam var da burada. Bu hansı səmimi ortamdır, nəyi demək istəyirəm? Mənə ilk sualınız bu oldu ki, niyə şəhərdən, bölgə teatrına, şəhər teatrından? Bax, görürsünüz, danışırlar bizim yaradıcı insanlar burada, bəzəksiz, düzəksiz olduğu kimi. Və bir nüansı mən sizin nəzərinizə çatdırmaq istəyirəm. Bunlar düzdür, təbii ki, təsirləri var. Bunlar mütəmadi televiziyalarda iştirak eləməyiblər, filmlərdə iştirak eləməyiblər. Amma səhnədə çox gözəl özlərini ifadə eləyirlər. Az öncə biz eksistensial trajikomediya janrında biz bir tamaşamızı izlədik. Mən Bakıda olan sənət dostlarıma deyəndə ki, mən orada eksistensial trajikomediya janrında tamaşa quracam. Məni bu fikirdən daşındırmaq istəyən dostlarım oldu. Alınmayacaq, sənlə danışırsan, o burada çətindir, nəinki orada. Amma o tamaşaya nəticədə bilirsiniz hansı ölkələrdən baxdılar. Böyük Britaniya, Kanada, Avropanın digər ölkələri, hətta Okeanın otayından və qonşu ölkələrdən, Türkiyə, Rusiya, Gürcüstan və digər Asiya ölkələrindən festival çərçivəsində və nəinki yerli sənətçilərimizi və tamaşaçılarımızı o insanlar ki, gəlmişdilər, o insanlar teatr ustadları idi, onlar teatr sənətçiləri idi, bu sənətin biliciləri idi və təəccübləndirmişdi onları, bu kollektiv idi, yəni bu heyət idi, az öncə izlədiyiniz o tamaşayla və özlərini çox gözəl ifadə eləyə bilirlər və məni bağlayan budur, çünki mənim üçün teatr təbiət hadisəsidir. Yəni, təbiət olan yerdə, canlılıq olan yerdə, qondarma hər şeydən qaçan bir məkanda təbii ki, üzvü yaradıcı bir atmosfer var. Yəni, sən orada rahatsan, sən orada həqiqətsən, sən orada həqiqisən, bəzəksiz, düzəksiz. Yeni mövsümə az qalır. Mən bilmək istəyirəm ki, yeni mövsümdə tamaşaçıları nə gözləyir? Uşaq əsərlərinə müraciət eləyir ki, çünki məktəblərlə bizim əlaqəmiz çoxdur. Bu veriliş gedəndə bütün ölkə, Respublika tamaşaçıları bir daha Füzuli Teatrının yaradıcı kollektivi ilə tanış olacaqlar. İnşallah yolumuz düşsün, biz də sizin tamaşalarınızda iştirak edək. Tamaşalardan əlavə tədbirlər də keçirirsiniz, şəhidlərlə bağlı, xatirə gecələri keçirirsiniz. Dedilər uşaqlar. Buyur, elə milli liderin 100 illiyi də qeyd olundu. Təbii, təbii. Füzuli teatrı, Füzuli rayonunun ictimai həyatında çox önəmli rol oynayır. Lap bu yaxınlarda siz dediyiniz kimi, Ulu Öndərin 100 illiyinə əlaqədar rayonda böyük kütləvi tədbir keçirdi. O tədbirin bilavasitə senari müəllifi, rejissurası, aparıcılığı və yaradıcı tərəfi sırf Füzuli teatrına həvəli olunmuşdu. Yəni, bunu da biz çox böyük fəxrlə, həvəslə icra elədik. Çox gözəl. Biz verilişin sonuna gəlib çatırıq.
teatr haqqında danışdıq, qayğılarından danışdıq. Yeni mövsümə az qalır. Mən bilmək istəyirəm ki, yeni mövsümdə tamaşaçıları nə gözləyir? Teatr sənətinin əsasında, kökündə var olmaq dayanır. Mövcud olmaq dayanır. Bu insanlar ki var, yaradıcı bizim aktyorlarımız, aktrisalarımız. Bunların ən üstün tərəfi bunların var olmaq bacarığıdır. Mövcud olmaq bacarığıdır. Məni özlərinə çəkən cəhətləri budur. Bu insanlar inşallah gəlib görəcəksiniz bizim tamaşalarımızı. Necə var ola bilirlər onu görəcəksiniz. Və biz yeni mövsümdə müxtəlif səhvkilərdə tamaşalarımız olacaq. Xüsusi bir şey deyim, həm də indi danışdığım məsələnin ardı olaraq. Deməli, bir layihə eləyirik biz. Bu layihə Carpe Diem və janrı da eklektikadır. Bu, burada nə baş verir bu layihədə? Biz insanlar, həmin aktyorlarımız, aktrisalarımız yaşadıqları və yaxud şahid olduqları hadisələr əsasında özümüz bunun dramaturji həllini və səhnə həllini düşünüb, bunu layihələndirib bir neçə insanların həyat hadisələrindən bəhs eləyən belə bir layihə və tamaşa eləyəcəyik. Dünya teatrlarında bu təcrübədən çox istifadə olunur. Bəli, bəli, bəli. Biz bunu Füzulidə eləyəcəyik inşallah. Bizim bölgə teatrı adlandırılan teatrımızda eləyəcəyik və çox möhtəşəm olacaq, bununla əmin olun və digər tamaşalarımız da inşallah olacaq. Asim müəllim danışmır heç. Asim müəllim, sizin nə planlarınız var yeni mövsümdə? Yeni mövsümdə təbii indi biz bir də 3 dənə tamaşa təqdim vermişik. Yəni yaxın canlı repertuara müraciət eləmişik. Yəni 10 il bundan qabaq 15 il var. Canlı repertuarımızda 15 il. Bu həm klassika, həm müasir, həm Qarabağ əsərləri, həm trajikomediya. Əsas uşaq əsərlərinə müraciət eləyirik çünki məktəblərlə bizim əlaqəmiz çoxdur axı. Oynayırıq. Çox tamaşalarımız. İnşallah bir-birindən gözəl tamaşalarla tamaşaçıları sevindirəsiniz. Mən sizə çox təşəkkür edirəm. Bugün zəhmət çəkdiniz, uzaq bir yolu qət elədiniz, məsafə qət elədiniz, gəldiniz, iştirak elədiniz verilişimizdə. Füzuli Dram Teatrına uğurlar arzulayıram. Füzuli Dram Teatrı daha da böyüsün, daha da inkişaf eləsin, daha da çiçəklənsin, bir-birindən gözəl tamaşalar hazırlasın. İnşallah yolumuz düşsün, biz də sizin tamaşalarınızda iştirak edək. Uğurlar arzulayıram, çox sağ olun. Mən də Füzuli Teatrının bütün yaradıcı kollektivi adından bayaq uşaqlar da dedi, Mədəniyyət kanalının rəhbərliyinə, sizlərə minnətdarımızı bildiririk ki, yəni təbii ki, bu veriliş gedəndə bütün ölkə, Respublika tamaşaçıları bir daha Füzuli Teatrının yaradıcı kollektivi ilə tanış olacaqlar. İnşallah növbəti görüşlərə tək.